Salam, hörmət, Qarağızlərimiz bu günlə məsmasız qəsəbəsində, Masaz qəsəbəsindən girişində Azadlıq Sətin arxasında Peşəkottda şəxsi tikili, 2 mərtəbəli evimizə mən tanışım. Evimiz xətam 11-12 inşa olunub, 2 sot yerə torpaq üstündə inşa olunub. Həyət yan اساسından mən birinci növbədə sizə tanış etdim. Bax, belə bir həyət yan sarı darvasın giriş hissəsi var. Ərazinin həyətinin 3-4 dənə maşın daxil evin altına da gördünüz ki, maşın daxil olur. Evin altına da istifadə edə bilərsiz. Üç katı tam təmir edib, alt katı beton ardilib, hazır və saxlanılıb və evin arxa tərəfində də əlavə olaraq torpaq sahəsi var. Burada da mərkəzi qism torpağa kimi çəkilib. Bura sanata qoşuş nəzərdə tutulmuş bir yerdir. Solda evin qarasitesi görünür, razı ilə maşın daxil olur. Solda, yəni bax belə, belə bir otaqdır. Və burada isə yəni əlavə olaraq bir dənə otaq burdadır. Bu, Burdan evin arxasına torpaq sahəsinə keçmək olur. Burada deyilən ağac gül bağı, bağça sala bilərsən. Alaca, yəni öz sənin asladı. Onu xatırladım sizə. Hal-hazırda burada toxsa saxlayırlar. Yəni pəncərələrdə birbaşı o səhətə baxır. Hasarda tikilməyib, onu xatırladım sizə. İndi isə məscidimizin içini tanış edəcəm. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl rəhmet etsən, burada da əlavə olaraq indi yəni, gördüyünüz kimi bir də belə bir otağımız mövcuddur burada. Məs xatırladım ki, şəxsi tikilidir. İkinci mərtəbəsinə girişi gördüyünüz kimi belə bir açıq koridoru hissəsi var. 2 haləli yaradılmış. Aşağısının yani, remotusu bir ala aşağıda, bir ala yuxarıda yaşaya bilər. İndi isə mən sizə ikinci mərtəbəsindən tanış edəcəm. Evimizin giriş tərəfidir. Gördüyünüz kimi koridorumuz genişdir, 2 metrə yaxın koridor hissəsidir. Sağda sanitar qovşağıdır. Evimizin burdadır mətbəxi, sağ tərəfdə bir yataq otağı, ikinci yataq solda isə evimizin qonaq otağıdır. Santa qoşanda mən sizi tanıdım. Yetənizə geniş gördüyünüz kimi yuxarı betonla təsilsolunan teləzə dəsiz. 3-cü mərtəbəsinə tikə bilərsiniz. Bura is evimizin mətbəxidir. Mətbəx də yetənizə genişdir. Ümumiyyətlə evimiz 260 kvadrat ümumi tikinti sahəsidir. 2 sot yarımğın torpaq sahəsi üzərində inşaa olunub. Pəncərələr hamısı birbaşa ös həyətinə baxır. Onu göstərə bilərəm sizə. Gördüyünüzə görə bu evimizə aidddir. Yaşaşdı evdir. Bir də xatırladım, şəxsi tikilə evdir. Burada isə sol tərəfində düzböz mətbəxlə oğlada gördür, genişdir, otaqlar hamısı genişdir. Yataq otağı adətəncə genişdir. Evimizin qiyməti 95.000 manatdır, satışa çıxıb sözsüz ki, real alıcıdan endirim olacaq. Bir də xatırlayın, Masazır məsələsinin girişindədir. Azər City Peşevkot marketin arxasındadır. Mərkəzi yolla trassa məsafəsi demək olar ki, hardasa 150-200 metr məsafədə yerləşir. Burası evimizin yataq otağı, yataq otağı gördüyünüz kimi etəniz genişdir. Ki, 30 kvadratə yaxın yataq otağıdır. Və sonuncu yataq otağı ilə mən tanış edəcəm. Burası isə sonuncu yataq otaq, bu gördüyünüz yataq otağımızda yetərincə genişdir. Demək oç 25-27 kvadrat yaxın yataq otağıdır. Pəncərləri də hamısı birbaşa öz həyətinə baxır. Əlavə məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı bir dəvəyə unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.